إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Ondan sonraki hədis 29-cu hədis Ayşə radiyallahu anhın hədisidir. Bu və bundan sonraki hədislərdə Peyğəmbər sallallahu aleyhi ve sellemin qusulu açıqlanır. Deyir ki, yəni Ayşə radiyallahu anhə qalət kənə Rasulullah sallallahu aleyhi ve sellem İzə qtəsələ minəl cənəbəti qəsələ yədəyhi thümmə təvəddə əvdu əhvü lissalə thümmə yuxallilu biyədəyhi şə'rəhu həttə İzə zannə ənəhu qəd أروى بشرته أفاض عليه الماء ثلاث مرات ثم غسل السائر جسده وقالت رضي الله عنها كنت أغتسل أنا ورسول الله صلى الله عليه وسلم من إناء واحد نغرف منه جميعا عائشة رضي الله عنها deyir ki Peygamber صلى الله عليه وسلم gusül aldığı zaman cenabetten gusül aldığı zaman ellerini yuyardı. Sonra dəstəmaz, namaz üçün dəstəmaz aldığı kimi dəstəmaz alardı. Sonra saçının arasını, barmaqlarını salaraq saçının arasını ovardı ki, hətta dərisinə su çatdığını biləndə artıq başına üç dəfə su tökərdi. Sonra bədənini yuyardı. Və həmçinin Ayşə radiyallahu anhə deyir ki, mən deyir Peyğəmbər sallallahu aleyhi ve sellemlə birlikdə bir qabdan qusul alardıq. Yəni, bir qabdan ikimiz də birlikdə oradan su götürərdik. Hədisdən mənası budur ki, Ayşə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi ve sellemin namazını, daha doğrusu qusulunu vəsf eləyir. Peyğəmbər sallallahu aleyhi ve sellem cənabətdən qusul almaq istədiyi zaman əllərini yuyur. Əllərini yuyardı suyu götürmək üçün və sonra namaz üçün dəstəmaz aldığı kimi dəstəmaz alardı. Və Peyğəmbər sallallahu əleyhi və səlləm çoxlu saçı olduğuna görə saçın arasına suyu barmaqları ilə çatdırardı dərisinə. Və saçlarının dibinə su çatdıqdan sonra başından suyu tökərdi. Sonra bütün bədənini yuyardı. Və həmçinin Ayşə radiyallahu anhə orada qeyd elədi ki, o başqa bir hədisdə gəlir orada ki, Peyğəmbər sallallahu aleyhi ve sellemlə birlikdə qusul alardılar, bir qabdan su götürərdilər. Hədisdən götürülən faydalardan qusulun şəriətdə varid olması, cənabətdən qusul almağın şəriətdə varid olması istər insandan məni çıxarsa, çıxdığı zaman qusul alsın, istərsə də əlaqədə, hətta məni çıxmasa da zövcəsi ilə əlaqədə olarsa artıq onun üzərinə qusul vacib olur. Necə ki, bu barədə Əbu Hüreyrə radiyallahu anhu-da hədis gələcək. Ondan sonra deyir ki, Ənəl qusləl kamil mə zikrə fil hədis min təqdim qusul yədəyin thumməl vudu thummə təxir şəril kəthi və tərviyyəti thummə qusul bəqiyyətil bədən. Həmçinin faydalardan kamil qüslün vəsfi hədisdə gəldi. Birinci, əllər yuyulur, sonra dəstəmaz alınır. Sonra saçın arası barmaqlarla ovulur ki, su çatsın. Və sonra bütün bədən yuyulur. Bu formalar kamil qüsül alınır. Və həmçinin faydalardan, yəni kənə idə iqtəsələ, Ayşə radiyallahu anhə deyir ki, qusul aldığı zaman belə edərdi. Bu, burada bunun mənası odur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem davamiyyətli şəkildə bu formada eləyərdi. Həmçin faydalardan hər arvadın bir-birlərinin övrətinə baxmağın caiz olması və birlikdə qusul almalarının caiz olması. Həmçinin faydalardan təqdim qusul əda'il vudu fi ibtida'il qusul əl qusul minəl cənəbə. Yəni, qusul alarkən, cənabətdən qusul alarkən əvvəlcə dəstəmaz almağın, sonra isə qusul almağın məşru olması, yəni sünnə olması. Amma başqa hədisdə inşallah yenə gələcək ki, dəstəmaz əzalarını yuyub,
ayaqları yumasını isə dəstəmazda ayaqları yumasını isə qusulun sonuna saxlaması. Bu barədə də hədis gələcək inşallah. Ondan sonra 30-cu hədis gəlir. Meymunə bintil Həris radiyallahu anhın hədisi Peyğəmbər sallallahu aleyhi ve sellemin zövcəsi deyir ki Vada'a Rasulullah sallallahu aleyhi ve sellem vadu'el cenabeti fe'ekfe'e biyeminihi ala yesarihi merratine ev thalaten deyir ki Peyğəmbər sallallahu aleyhi ve sellem cenabet güsülü alacağı suyu koyur və sağ əliyle sol əlinə su tökür. İki dəfə və yaxud da üç dəfə. Sonra övrətini yuyur. Sonra əlini yerə vurur və yaxud da divara vurur iki dəfə və yaxud da üç dəfə. Sonra ağzını, burnunu yaxalayır və üzünü yuyur, qollarını yuyur. Sonra əfad alə rəsihil mə. Sonra deyir ki, başına su tökür. Sonra bədənini, bütün bədənini yuyur. Sonra qırağa çəkilərək ayaqlarını yuyur. Sonra qüsul aldıqdan sonra ayaqlarını yuyur. Çünki əvvəlcə dəstəmaz alanda ayaqlarını qüsuldan qabaq ayaqlarını yumur, saxlayır, qüsul alır, sonra ayaqlarını yuyur. Və deyir ki, fətitu bi xriqatin fələm yurid. Hə, deyir ki, mən bir ona qurulanması üçün dəsmal gətirdim və o onu istəmədi. Fəcə aləyən fudul mə əbiyyədeyhi. Deyir ki, və əlləri ilə deyir ki, suyu üstündən silirdi. Hədisdən götürülən faydalardan bu hədis də bundan əvvəlki hədis kimi Peyğəmbər s.ə.v-in qüsulunu vəsf eləyir və birincisi, birinci hədisdə mücməl olaraq əllərin yuyulması gəlmişdi, amma bu hədisdə isə iki dəfə və yaxud da üç dəfə əllərin yuyulması gəldi, yəni bunların ikisinin də caizliyini bildirir. Bir dəfə də yuya bilərsən, iki dəfə, üç dəfə də yuya bilərsən. Birinci hədisdə təfsilat verilməmişdi, amma bu hədisdə təfsilatla Meymun radiyallahu anh həqiq edilir ki, iki dəfə və yaxud da üç dəfə əllərini yudur. Ondan sonra fi hədəl hədif ənəhu bə'də ğuslül yədəyin qəsələ fərcəhu thumma məsəhə yədəyihi fil ardı marratəyinə və thələsən. Bu hədistə qeyd elədi ki, əlləri yuduqdan sonra övrətini yudu, sonra əlini, yəni övrətini yuyarkən əlini yerə və yaxud da divara vurdu. Alimlər bunu zikr edirlər ki, yəni o əlin əldəki necasətin itməsi üçün övrəti yuduqdan sonra tam olaraq təmizlənməsi üçün və ondan sonra hətta deyirlər ki, alimlər deyir ki, itməyən əgər nəsə iyi bir də qalarsa, o artıq bağışlanır. Ondan sonra faydalardan yətəəyyənu ənyənu bi qəsli farcı ibtidəən qəsli cənəbə deyir ki, qüsuldan əvvəl övrətini yuyarkən əvvəlcədən övrətini yumamışdan qabaqdan cənabət quslu niyyəti etməlidir ki, sonra yenidən cənabət quslunda övrətini yumağa ehtiyac olmasın deyə. Həmçin faydalardan fil hədithil əvvəli dəkərə ənəhu təvabda əudu əssalə. Birinci hədistə namaz üçün dəstəmaz aldığı kimi dəstəmaz almasını zikr elədi. Onun mənası odur ki, yəni ayaqlarını da artıq əvvəlcədən yudu. Amma bu hədisdə isə Peyğəmbər sallallahu əleyhi və səlləm dəstəmaz alır, amma ayaqlarını saxlayır qusuldan sonraya. Bu da kamil quslun növlərindəndir. Qusul aldıqdan sonra ayaqlarını yuyur. Çünki istər-istəməz insan yəni elə yerdə ola bilər ki, qusul aldığı yer yəni təmiz olmasın, sonda ayaqlarını yuyub çıxması üçün. Həmçinin faydalardan bu hədisdə Meymunə radiyallahu anhə dəsmal gətirir Peyğəmbər sallallahu aleyhi ve sellem ki, əzalarını qurulasın və Peyğəmbər sallallahu aleyhi ve sellem onu götürmür, əli ilə bədənindən suyu təmizləyir. Bu da yəni Peyğəmbər sallallahu aleyhi ve sellem sünnələrindəndir. Həmçinin faydalardan ənəhu la yəcibu dəlkül cəsəd fil qüsül qüsül alarkən vacib deyil ki, bədənə əli sürtəsən, çünki bu hədisdə gəldi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem başından su tökdü, amma bədəninə qüsul alarkən əlini sürtməsi qeyd olunmadı. Həmçinin faydalardan ənəhu la yəğsülü əda'l vudu lil cənabə bə'də qüsülü həfil vudu. Cənabət qüsulu alarkən əvvəlcədən dəstəmaz aldığına görə
dəstəmaz əzalarını quslun içərisində ayrıca yumadı. Çünki əvvəlcədən artıq dəstəmaz əzalarını yumuşdu. Buna görə bir dəfə eləməsi kifayətdir. Necə ki, İmam Nəvvi Rəhiməhullah Səhih Müslimin şərhində qeyd elədiyi kimi. Deyir ki, ənnə qüslül cəsəd mərrətən vəxidətən və bəğduhum yəcəlihu tələtən qiyasən əl-vudu. Qüsül alarkən cəsədi, bədəni bir dəfə yumaq və bəziləri dəstəmaza qiyas eləyərək üç dəfə deyirlər. Amma açıq aydın dəlil olduğu yerdə deyir ki, qiyasa ehtiyac yoxdur. Çünki Peyğəmbər sallallahu bu hədislərdə bədənini bir dəfə yuyub. Bu da Şeyxülislam İbn Teymiyyə və həmçinin Əbdurrahman Əs-Sədi rahiməhumullahın görüşləridir. Həmçinin İmam Əhmədin. Allah təala işdə faydalanlarda eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم